Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Zəngilanda ölümlə nəticələn ağır yol qəzası baş verib. APA'nın yerli bürosunun xəbərinə görə hadisə rayonun Ağalı kəndində qeydə alınıb. Hərəkətdə olan Mitsubishi markalı minik avtomobili ilə qoşqulu Kamaz markalı yük maşını toqquşub. Qəza zamanı minik avtomobilinin sərnişinlərindən biri hadisə yerində ölüb, 4 nəfər isə xəsarət alıb. Xəsarət alanlar minik avtomobilinin sürücüsü Emin İbrahimov və sərnişinlər, Natiq Bayramov, Vüsal İsmailzadə və Təbriz adlı şəxslər olub. Bildirək ki, qəza düşənlər işğaldan azad olunan ərazidə fəaliyyət göstərən şirkətlərin birinin əməkdaşlarıdır. Faktla bağlı araşdırma aparılır. Qarabağdakı qondarma orduda xidmət keçən və çox güman ki, sentyabr tədbirləri zamanı fərarlik edən erməni əskər Rafael Akopyan bir ay sonra tapılıb. Musavat bu haqda erməni mediasına istinadən qeyd edir. İddiaya görə o meşələrdə gizlənib, sonra Beynəlxalq Qırmızı Xaç Komitəsinin köməyi ilə Ermənistana aparılıb. 20 yaşlı əskər Kotayk rayonunun Bürəqavan kəndinə köçmüş ailəsinə qovuşub. Valideynlər yeganə oğullarının xilas edilməsini möcüzə adlandırırlar. Akopyan bildirib ki, bu müddətdə yabanı gilə meyvə yeyirmiş, bəzən yemək üçün yaxınlıqdakı kəndlərə enirmiş və bütün bu müddət ərzində müharibənin bitdiyindən, Qarabağın boş olduğundan xəbərsiz imiş.